Ve bu mövzuda söhbət etmək üçün studiyamıza istənilən mövzuda, yəni bugün aktual olan bütün mövzularda danışmaq üçün Sabir müəllimi dəvət etmişik. Sabir Üstamxanlı bizim sevimli yazışımız, xalq yazışısı, milletvekili. Və bütün proqnozları, bütün mövzuları bugün doğrudan da qələbə çalan, zəfər tağı altından keçən bir söz sahibi. Böyük xoşbəxtlikdir ki, bir var ki doğrudan bu qələbə olmasaydı və bizim bütün yazarlarımız, o cümlədən Sabir bəy, doğrudan da onun mirası necə kənardan görünə bilərdi. Siz təsəvvür edirsiniz ki... O faciəli dövrü biz yaşadıq. Faciəni yaşadıq da. Əvvələ mən sizi salamlayıram burada. Xoş gəlmişsiniz. Biz xoş gəlmişsiniz. Sizin verilişlərinizə həmişə maraqla baxıram. Çox yaxşı bir deməli. Yüksək intellekt səviyyəsi, intellektual səviyyədə və bir ailə mədəniyyəti ilə milli mədəniyyəti birləşdirib burada gözəl verilişlər aparırsınız. Mən dəvət elədiyinizə görə çox sağ olun. Gəldiyiniz üçün sağ olun. Əlbəttə, burada yazıcı və müharibə ümumiyyətlə çox mürəkkəb məsələdir. İndi bizim psixologiyamız belədir ki, azərbaycanlılar nədənsə, xüsusən son 200 ildə nə qədər zülüm çəkiblər, millətimiz paramparçadır filan. Amma buna baxmayaraq Azərbaycan yazısı, gördünüz, tarixdən gələn bir durum var. Azərbaycan yazısı məğlubiyyətlə barışmaq istəmir. Qəribədir ki, məğlubiyyəti yaşamaq istəmir ümumiyyətlə. Ona görə də çox və deyək ki, mən müəyyən dövrlərdə millətin tarixinə baxıb, ümumi Türk dünyasının keçib gəldiyi yolların belə qovşağında olan Azərbaycanın tarixinə baxıb, nədənsə həmişə çox pozitiv mövqədən bu millətin ruhunun, mədəniyyətinin, keçmişinin və böyüklüyündən yazmışam. Belə deyək ki, bu millətin kiçildilməsinə üsyan qaldırmışam həmişə. Sənin ömür kitabı oydu. Ömür kitabında deyirdim ki, bu millət, yəni bu millətin bu tərəfində görünüyor. Həmişə bunu, deyək ki, biz 20-ci əsrin əvvəlində Rus imperiyasının diktəsi ilə buraxılan satirik, deyək ki, dərcilər, zatlar var idi. Molla Nəsrəddin. Molla Nəsrəddin Mirzə Cəlilin ruhu ayrı idi. Amma hər halda onu çəkən o karikaturalar, Şmerling idi filan. Bu milləti ancaq o, deyək ki, o geyimdə, o keçimdə doğrudan da elə karikatura şəkilində göstərirdi. Mən buna üsyan kimi, bütün yazılar, şeirlərimin də ruhunda var, tarixdən gələn o qan yaddaşı dediyim ki, mənim o kitabım... Siz o qan yaddaşı sözlüdür Azərbaycan dilinə, xatırladıram ki, gətirən müəlliflik haqları sizdədir. Bəli, yəni o qan yaddaşı ki, onu diriltmək lazımdır, millətin ruhunu qaytarmaq lazımdır falan. Çoxlu da misallar vardı orada kitablarda. Şeirlərimi də çox oydu. İndi Həmid bəy çox zərif bir nöqtəyə toxundu. O şeirləri yazırsan və sonra məğlub olursan. Sonra bir balaca erməninin qabağında yenilmiş vəziyyətdəsən, torpağını itirmişsən, o kitabı oxuyanları bilmirsən, nə deyəsən, o şeirlərini dilə gətirə bilmirsən. Elə şeirlərim olub, Həmid bəy, şəhidlik ömrün tacı şəhiddir, baş tacımız şəhiddir, neçə-neçə qardaşımız, bacımız şəhidlikdən yazır, amma o orta bir də görürüm, şeirin ortası keçirib satirik, keçib Sabirin ruhuna. Yəni, onu axıra kimi apara bilmirəm, çünki reallıq ortadadır. İndi şükür ki, bir çox şeirlərim vardı, onu oxuya bilmirdim, oxumağa utanırdım. Bəli, cəngi janrı var, hərbə zorba janrı var. İndi qutardı o. İndi təzdən həmin şeirlər, məsələn, indi mahnı oxuyurlar. Elçin Cəfərov oxuyur, çəkil torpağımla, ey yağı düşmən, mən düşmənim idim, üzən millətim. Mən bunu yazmışdım 92-ci ildə. Amma sonra mən bunu Azərbaycanda heç oxuya bilmirəm, harada qırmsan, sən düşmənsən, torpağını işgalıyor. Əslində, o xırda məqlubiyyət dönəmində ruhdan düşmək lazımdır. Millətin umumi tarixindən gələn bir belə fəlsəfə var. O fəlsəfəni, gələcəyini düşünməlisən. Bu ruhla bu millət hara gedə bilər. Məsələn, erməni ruhu ilə, erməni tərbiyəsi ilə, o özün istisnalı, balaca bir... Zori balayan havasıyla. Zori balayan... Prezidentimiz yaxşı dedi, sən dalandasın. Siz dalandasın. Onu o dalanda denə bilərlər. Prezident dünyaya meydan açdı, o ayrı bir şeydir. Deyək ki, bu balayan
öz milletinin o yazılarıyla onun ne kadar faşist ruhu da bunun yanında yaxşıdır. Necə alçaq biri olduğunu göstərdi. Ve ermeni yazıcılarının senin adlarını çektiğin adlar, Vardis Petrosyan, Dalavazov, onlar bizi bir gün dəvət elədilər görüşmeye. Daha doğrusu Litva vasitəçi oldu 92-ci ildə. Qazaqda əvvəl keçdi Ermənistana, düzdür, mənim, onda mənim qanıma süzdülər, mənim kitablarımı yandırdılar. Ama Ermənistanda oturmağa yer olma, qayıtdı, Qazaqda oturduq. 92 Azərbaycan ziyalıları, mən onda nazirdim, Azərbaycan ziyalıları və Ermənistan, Vargis Petrosyan, ondan sonra Martirosyan, o... Grant Martirosyan. Grant Martirosyan. Grant Martirosyan onda sağ idi. Sağ idi, hə. Martirosyan falan, o birileri gəlib oturublar. Hətta bir saziş imzaladıq ki, ziyalılar bu müharibəni istəmir. Belə bir şey. Sonra o vaxt bunu biz mətbuata vermədik. Hmm. Çünki müharibənin elə vaxtı idi ki, Azərbaycan ziyalısını gedib erməni ilə görüşməsi, az qala bizi daşqalaq eləyəndər. Amma sonra Motivosyan dedi ki, axırda ayrılanda belə dayanmışdıq, balkonda baxırdıq Ermənistan tərəfə. Hmm. Dedim ki, biz düşmənik. Ama Azərbaycan torpağındayıq ve bir sazişdə imzaladıq. Sən də bizim əleyhimizə yazmamışsan. Sənə saygımız var. Sən necə düşünürsən? Biz burada sizinlə bir stəkan çay içib ayrılacaq, yoxsa elə belə ayrılacaq? Mən sənin də fikrini bilmək istəyirəm. Dedi ki, Sabir, mən buradan baxıram o dağlarda, mənim atam Azərbaycanın qonşuları ilə necə qardaş kimi yaşayırlar və bir yerdə camış otarmışam, onlarla falan camış qabağında dayanmışam. Biz bayaqdan işləyirik burada, amma məni Azərbaycan mətbəxi dəli eləyib. Mən burada çörək yeməyib getsəm, onda mənim Azərbaycan müharibə bu gündən başlayacaq. Belədir. Amma çox belə, səmimi yazıcı idi o yazıcı. Yəni, demək istəyirəm, yazıcılar, amma Ermənistan bilirsiniz, qəribə bir psixoloji mühit yaranıb burada və hətta Ermənistan kilsəsi bilirsiniz də, bir vaxt onların o Qırqaryan ortodoks kilsə, O yalnız son illərdə katolik kilsə də yarandı ermənilərin katolik. O vaxta qədər kim bu Ermənistan kilsəsinin əleyhinə gedirsən, onun dediyini eləmir, onun istədiyini vermir, onun tövcüsünü vermirsə, onu öldürə də bilirdilər. Terrorizm... Kimi qara keşişlər, dastanlarımızda vardı, qara keşişlər. Bəli, bu keşişlər olacaq. Ona görə də Ermənistan kilsəs dini, Ermənistan ideologiyası, əgər ona ideologiya demək olarsa, Ermənişçilik, dövlətin apardığı siyasət bütün bir millətin başını xarab edir. Bu belədir. Bu gün o millət xəstə millət. Yaxşı, bu qara keşişlər, ax keşişlər. Belə də rəmzi mənada belə deyilir. Ermənistanda doğrudan bu sülh məramlı, yazıcı olsun, din xadimi olsun. Geçdiniz, bax siz deyirdiniz ki, görüşlər olub. Mən özüm də Qrant Matavesyanla görüşmüşəm 98-ci ildə Yerivanda və mənə yadıma gəlir bir söz dedi. Dedi ki, danışanda, bundan sonra yaşayanda həmişə fikirləş ki, həm azadlıq meydanı, həm Yerivandakı teatral meydanı birləşdirən bir auditoriya qarşısında danışacaqsan, əgər ziyalısansa, qəti düşünmə ki, təkcə azadlıq meydanında danışa bilərsəm və yaxud teatr almayalım. Bu, Qrant Matavesyanın vəsiyyəti idi. Bir bu vəsiyyətdir, o Qrant bunu desin Ermənistan deyək ki, yazıcılarına. Amma bizim yazıcılarımızla təbiət etibarilə bizim içimizdə o cür düşmənçilik yoxdur. Heç bir millətə düşmən. Ən qatı düşmənimizə belə biz rəhm eləməyə hazırıq. Yəni, harada da ax keşişlər yaxşı. Ax keşişlər yoxdur, hamı qaradır. Hə, orada hamı qaradır. İndi bilirsiniz, bu müharibənin çox böyük bir tarixi əhəmiyyəti oldu. Təkcə Azərbaycan üçün yox. Azərbaycan təbii ki, qalib gəldi. Azərbaycan 44 günlük müharibədə bütün dünya sübut elədi ki, dünyada hələ haqq var və dünyada bir deyilə ki, münaqişələrin indi hərbi yolundan həlli yoxdur. Göstərdi ki, münaqişələri hərbi yolundan həll eləmək olar, əgər sən haqlısansa. Sən öz torpağında haqqın var. Vaxtı ki, o Fətəli Xan Xoyski İngiliz generalına demişdi ki, sən özcə torpağındasən, nə qoşununla fəxr eləyirsən, mən bir millətəm, millət istəsə səni süpürüb tökər dənizə. İndi bu millət göstərdi ki, biz torpaqlarımızı, hazırlığımızı gördük və torpaqlarımızı azad eləyə bilərik. Bu, məncə, bu dünyada normal, namuslu, şərəfli insanların hamısında Azərbaycan xalqına bir rəğbət oyatmalıdır.
ve bir örnek olmalıdır. Eyni zamanda Azerbaycan Prezidenti bilirsiniz, bütün dünyanın o yalancı liderlerine karşı dayandı. Dedi ki, bizim mübarizemiz hak mübarizesidir. Ve burada istiyor, indi dünya bir hastalığı tutulub. Böyük devletler hastalığı tutulub. Böyük devletler ya, haklıdır, haksızdır. Balaca devletler bir öz yolunu gedende bir de ben sana sanksiyon tətbiq edirəm. Balım niye? Ne olub? Ne baş verib? Ben torpağımı azad eləmişim. Fransa, sen niye partiyorsun orada? Ben öz torpağımı, qanunlu torpağlarımda, öz deyək ki, milletimin hüquqlarını bərpa eləmişim. Ve terrorçunu 30 ildən bəri o torpağları xaraba koyan, o yerleri xaraba koyan, bir dənə abadlıq işi aparmayıb. Orada ancaq heç erməni de rahat yaşamayıb oradaki ermənilər. Doldurmuşsan silahlılarla. Ve ben bunları temizlemişim. Sen bana sağ ol demelisin ki, Cənubi Qafqazda bir ocağı temizlemişim. Bizim hürmetli ziyalımız Ayas Salayev bir status yazmışdı. Sosial şəbəkədə. Doğrudan da ki, bir kəlməyinə ifadə eləmişdi. Bax, o siz deyən məsələləri ki, sənə nə düşüb de Fransa, sən niyə belə yanırsan? Deyir ki, bugün bir iki devleti çıxmaq şərtindən, Azərbaycanın mövqeyini savunan o devletleri çıxmaq şərtindən, digər deyir, dünya gücləri, yəni o güclü devletlerin mövqeyi belədir bir cümlə ilə ki, təəssüf ki, qanun sizin tərəfinizdədir. Təsəvvür edin. Bu cür, bilirsiniz, mən əslində, mən de bilirsiniz, hamımız Ali Başkomandan bu müharibəni udub. Bu müharibəyə hazırlıq görüb. Bu döyüş səhnəsi var, o döyüş meydanı. İndi dünya heyrətlə baxır ki, bu Şuşa necə fəth olundu filan filan. Bunun bir rejissoru vardı. Bu bir teatr səhnəsi. Mühəndisi vardı. Bu mühəndisi vardı və rejissoru vardı. Hansı aktör harada dayanmalıdır, necə oldu. Bəli. Və bu rejissor bir dahiyana bir plan qurdu orada. Bunu heç kim inkar eləyə bilməz. Bu barədə çox danışırıq şübhəsiz. Amma eyni zamanda məsələ burasında ki, dünya siyaseti içində bir yeni yön, yeni bir yol açıldı. Siz xüsusən balaca bizim vəziyyətimizdə olan dövlətlər üçün. Yəni baxın görün silahlandırıb necə riyakar, alçaq jurnalistləri göndərmişdilər. Göndərdilər Azərbaycan prezidenti Ali Başkomandan üstünə və orada əslində çox böyük dövlətlər üçün hətta örnək olan yeni bir lider nümunəsi göstərildi. Bak, bunu heç kim gerek ki unutmasın. Bunu biz qoşulmamaq, bəli, qoşulmamaq hərəkatının lideri hamının gözü qarşısında yarandı. Və onlarla millətin, bizim vəziyyətimizdə olan millətlərin talihi əslində onların taliyinə bir ışıq düşdü. Onlar üçün bir gələcək çizildi. Ona görə də bugün ürəklə danışırıq, bizim işimiz haqqı işidir, torpaqlarımızı təmizləmişik. İndi bir avuç erməni orada gəlir, yaşayır, yaşasın, amma ona başqa nə ola bilər? Onlar artıq orada hər hansı bir müstəqil qurumda, hər hansı bir şəkildə belə yaşamaq hüququnu itiriblər. Sıravi vətəndaşım Bakıda 30-50 millətin nümayəndəsi var. Yaşasınlar. Bəli, biz erməni deyilik ki, monoetnik bir dövlət yaradaq. Bir sualım da olacaq sizə. Siz bilirsiniz ki, Araz mövzusu sizin üçün nə qədər əhəmiyyətli idi. Və doğrudan da xalqımız Arazı almışdılar axı bizdə. Gəl açıq danışaq. Yəni o sizin həmişə yazdığınız Araz səhəsrəti yara. Hətta o sərhəddi belə bizdən almışdı və büyük sevinirik ki... O duyğumuzu da öldürmüşdü. Bəli, onu da almışdılar və çox qəribədir ki, biz bunu bərpa etdik və mən burada sizin adaşınız Sabir Əhmədinin adını çəkərdim. Sərhəd elə Cəbrayildədir. Çox qəribədir ki, özünün sonuncu romanı Ömür Urasında o qələmi ilə Cəbrayili azad etmişdi. Mövzu belə deyil. Artıq xalqlar sülh düşüb, qatar işləyir Araz boyunca. Müəllim, yəni Sabir Əhmədli özü bilir, qatara gelir. Bugünü yazıb. Ancaq yazıb bunu 2006-2007-ci illərdə. Siz təsəvvür ediniz ki, Azərbaycan yazarları qələmi ilə azad ediblər Cəbrayil. Bəlkə ona görə də Cəbrayil ilk nöqtə oldu. Azadlıq Cəbrayildən başladı. Cəbrayildən başladı. Bax, siz özünüz necə bunu dəyərləndirir? Valla, mən Cəbrayilin fəxri vətəndaşıyam. O vaxt elə Sabir Əhmədli ilə tez-tez getdiyim. Allah rəhmət eləsin Sabir Əhmədli. Sabir Əhmədli orada... Mən fikirləşdim ki, Sabir Əhmədli bəlkə də bunu yazmasaydı heç bir olmayacaq. Bəlkə də. Orada mistik bir şey var. Bəli, qüvvət. Bilirsiniz, bir ev tikdi, o evdə yaşamadı Cəbrayildən. Tez-tez gedirdik, onun qardaşının ev muzeyinin açılışına, büstünün filan açılış. Təsəvvür eləyin ki, indi müqayisə eləmək istəmirəm, ya Sabir müəllim, mən böyük dostumdur.
2006-cı ildə neçənci 1996-cı ildə harda Sevil Nuri jurnalist tez-tez rastlaşırdıq. Hər dəfə rastlaşanda bizə də gəlirdi, gedirdi. Deyirdi, görəm bu Qarabağın məsələsi necə olacaq? Hı-hı. Necə olacaq? Və mən orada Sevil Nuri ilə deməli bir Sevil Nuri İvan nədir? Hə, mən Sevil Nuri deyirəm. Mən onları atıram. Deməli onlar orada bir ona bir şeir yazmışdım. Onunla yol üstü söhbət. Ki bütün bu şeylər olacaq, bu torpaqlar təmizlənəcək, Göyçədən, Naxçıvandan, Təbrizə, nə bilim nə, hər yerə yollar çəkiləcək. Bu bizim umudumuzdur. Bu bizim idealımızdır və idealsız millət olmaz. O millət özünün gələcəyinin xəritəsini çəkməlidir. Bu xəritə başqalarının haqqını tanımaq, tapdalamaq, ermənilər kimi böyük Ermənistan falan yox. Özünün olanını unutmamaq lazımdır. Özünün olanını uşağına öyrətməlisən. Uşağın bilməlidir ki, bu Bakıdan doğrudan Kəngər, mən o Kəngər elə bil ki, bəzilərinə əfsanə zat kimi görünür, belə uydurma kimi. Amma Kəngər körfəzinə qədər axı bütün o cənub bölgəsi də Azərbaycan türk kəndləri ilə doludur. Oralarda bizim orada insan, elat yaşayır. Elatlar yaşayır. Ona görə də bunu gələ bizim uşaqlarımız bilsin və bu o Sabir Əhmədli İlhamiyyə xanım çox gözəl deyir. Bilirsiniz, bəzən mən yenə indi özümdən misal çəkirəm. Özünüzdən danışın. 80-ci illərdə Azərbaycanda neftçilərin, nə bilim, tibb işçilərinin, müəllimlərin qurultayları keçirilirdi. Tez-tez. Başqa qurultaylardır. Və ora gedirdilər, hamısı Rusya gedir. Neftçi 90%-ı Azərbaycanlıdır. Amma bir dənə şey, şagird göndərirdilər. Orada, deyək ki, hamısı Rusça danışır. Bir şagird Azərbaycanca iki bənd şeir oxuyur. Bununla Azərbaycan güya müstəqil dövlətdir və dilimiz yaşayır. Onda bir dəfə neftçilərin o günündə mən gördüm bu uşağı. Ürəyim az qala partlayırdı. Çıxanda yazdım boynu qazıtlıqlı körpə çiçəyim. Bu boyda məclisdə səndən savayı öz ana dilində kəlmə kəsərək bir nəfər danışan olmasa belə ədalı xanımlar, harın kişilər oxuyub keçsə də yad bir havanı sıxırma ürəyim, darıxma canım. Nəsə səni bu göy duyar, bu hava duyar. Belə, axırı belə idi ki, bəzən bir səsdən asılıb yaşayır vətən. Vətən bir səsdən asılıyır da Sovet dövründə. Bir sağcının səsindən, bir balaca məhdəblinin səsindən. Amma o səs güclü idi, o səs haqqın səsi idi, Allahın səsi idi, o səs bu torpağın səsi idi. Ona görə də yaşadı. Yazısı sözü mənə elə gəlir ki, Həmid bəy, sən bizim, mənim çox görkəmli yazışmışsan, sənin böyük bir ziyalı nəslin övladısan, atanla da biz yaxın dostuduq, Allah ona rəhmət eləsin. Yəni, sən bu şeylərin içində, sənin yazı kitablarında da bütün bu danışdığımız ruh var. Və yazıçı keçmişə köklənəndə belə, tarixi əsərlər yazanda belə o tarixin içindən gələcəyi görməyi bacarmalıdır. Əgər o yoxdursa, onda o tarixin heç bir mənası yoxdur. Bəli, Sabir müəllim, təşəkkür eləyirəm. Bizim söhbətə ayrılmış vaxtımız bitdi, ümumiyyətlə verilişin ümumiyyətlə vaxtı bitdi. Valla gələndən gedərini özür danışdım da sizə. Elə siz danışmalıydınız. Sizi dinləmək istəyirdim. Amma əslində mənim suallarım bitmədi. Vaxtımız olsaydı mən soruşardım ki, yeni əsər üzərində hər rejissorunuz deyir, yoxdur vaxtın, soruşma. Eyb yoxdur, veriliş bitəndən sonra özüm soruşacağım. Bir cümlə deyib ki, gecə saat 3-də durmuşam masanın arxasından, yuxusuzdur. Aha, nə üzərində işləyirsiniz? Bir dənə təxminən Qarabağ, belə deyək də, çox bəsit bir adı. Şuşa dastanı kimi, Şuşa necə alınıb? Və mən bununla bağlı bir yazı yazıram. Çox gözəl. İnşallah 1-2 günə bitəcək. Əla, təşəkkür edirəm. Təşəkkür edirəm.